Rusiyanın Qarabağdakı sülh məramlı kontingenti Cənubi Qafqaza dinç həyatın bərqərar olmasını tövbəsini verməyə hazırdır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov BMT nizamnaməsinin prinsiplərinə tam riayət edilməsi və qarşılıqlı əlaqə beynəlxalq sülh və sabitliyin açarıdır adlı məqaləsində yazıb. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatları və Avropa Birliyinin Azərbaycanla Ermənistan arasında münasibətlərə müdaxiləsi qeyri-sabitliyə səbəb olur. İndi geosiyasi ambisiyaların qayğısına qalan Brüssel öz vasitəçilik xidmətlərini Azərbaycan və Ermənistana sırmaqla Vaşinqtonla birgə Cənubi Qafqazda sabitliyin pozulmasına səbəb olur. İndi İrəvan və Bakı liderləri iki ölkənin suverenliyinin qarşılıqlı tanınması məsələsini həll etdikdən sonra dinç həyatın bərqərar olması və etimadı möhkəmləndirməyin vaxtı çatıb. Rusiya sülh məramlı kontingenti buna hər cür töhfə verməyə hazırdır deyə Lavrov bildirib.